Salam dəyərli dostlar, hər birinizi xoş gördük. Bu gün 20 yanvardan danışacağıq, 20 yanvarın tarixi mahiyyətindən və astroloji mənzərəsindən. E, bildiyiniz kimi ilin ilk günü 20 yanvarda və 26 fevralda biz bürclər e, üzrə proqnoz veririk, amma bu gün ümumi mənzərən demək istəyirəm. Təbii ki, matəm günüdür, ümumxalq hüzün günüdür hər bir insan şəhidlərimizin ruhuna köklənib, onların ziyarətinə köklənib, hətta əyalətlərimizdə olanlarda 20 yanvar abidəsi varsa onu ziyarət edir, yaxud da şəhidlər xiyabanına gedir. Yəni şəhidlər hamısı vətən uğrunda həyatını qurban verənlərdir. Bir yerdə birləşirlər, Allahın dərgahında birləşirlər. Onlara rəhmət oxumaq borcumuzdur. Amma bəzi e, gündəlik proqnozları izləyənlər üçün deyim ki, günün ümumi e, mənzərəsi, yəni matəm günü bir qıraq qoysaq, e, çox aktivdir. E, i̇ş görüşməsi üçün yaxşı vaxtdır. Pul köçürtmə, düzdür iş günü deyil, bilmirəm banklar işləyəcək, işləməyəcək, amma Göy Qubbəsi belə deyək ki, yerə təsiri e, olarkən yerdəki adət-ənənəni, bayramı, yaxda matəmi nəzərə almır belə deyək. Amma iş görüşməsi, pul köçürmə, pulla bağlı ümumiyyətlə sövdələşmələr yaxşıdır. İş yerini dəyişmək məsələn zərərlidir. Hansısa bir əməliyyata getmək, xüsusən də kosmetik əməliyyata getmək zərərlidir. Ə, sinirlə bağlı müalicələr zərərlidir. Amma diş, damaq, qulaq, ə, sonra dəri xəstəliyi ilə bağlı, qadın xəstəliyi ilə bağlı müalicələr üçün effektiv bir dövrdür. Yəni bu günün ümumun mənzərəsi belədir və icazə verin bunla kifayətlənək. 20 yanvar Azərbaycan tarixində, çağdaş Azərbaycan tarixinin ən belə deyim, önəmli bir hadisəsidir. Bir hadisəyə iki sətpikdə baxmaq olar. Bir onun fəciəvi tərəfi, günahsız insanların, əhliyal nisaların öldürülməsi, bir də onun nəticəsi. Yəni burada bəzən o keçmiş kommunistlər hələ də deyir ki, onsuz də SSR dağılırdı, heç bir e, rolu olmayıb bu xalq hərəkətinin 20 yanvarın. Əslində bu tamamilə yanlışdır. Bütün dünya politoloqlar deyir ki, SSR-nin dağılmasının başıca səbəbi Azərbaycan, Azərbaycan, Azərbaycandakı xalq hərəkəti oldu. Təbii ki, nə vaxtsa dağılardı, necə ki indi Rusiya dağılmaq üzrədir et despot rejimi yox olmaq üzrə idi, amma 20 yanvar hadisəsi bu hadisələri bir az da reallaşdırdı. Bundan qabaq Qazaxstanda olmuşdu, Tiflisdə olmuşdu 85-ci ildə. Yəni bu hallar olmuşdu, insanlar güllə baran edilmişdi, amma o effekti verməmişdi. Amma Azərbaycan milyonlarla insan meydanlara çıxıb öz azadlığını Azərbaycanın ümumiyyətlə ilk dəfə dilə gətirildi ki, Azərbaycan SSR-dən ayrılır ayrılma varzusundadır, ayrılmaq fikrindədir. Hətta xatırlayırsa, e, cənub sərhədlərində dikanlı məftilləri dağıdıb, günəy Azərbaycandan birlik, həmrəylik nümayiş elətdirdilər və o, o da tarixə çevrildi, o 1 dekabr Dünya Azərbaycanlılarının Həmrəylik Günü və çevrildi. Və 20 yanvar haqqında qanamızda zaman-zaman verilişlər olub, özüm şaxsan öz xatirələrimi də danışmışam və Arif Məhərrəmov adlı bir 20 yanvar əlili, Qaraqay əlili, Çeçen müharibəsi qəhrəmanı onunla da bir müsahibəmiz var. Kim baxmayıbsa baxa bilər. 20 yanvardakı heç heç vaxt heç yerdə eşitmədiyiniz xüsusi olaylardan danışır. Bunu sizə çatdırmaq özümə borc bilirəm və bu gün gün arzında E, yəni bir gün öncədən paylaşdığım üçün deyirəm 20 yanvar e, Şəhətə xiyabandan çalışacağam imkan daxilində həm reportajlar hazırlayım həm də ora gələn tanınmışların siyasi, ictimai xadimlərin, zialların fikirlərini alım sizlər üçün e, yəni kanalımızı izləməkdə davam edin. Yəni məqsədim odur ki e, körpələrimiz birsin 20 yanvarda nə olub Təsəvvür eləyirsiniz ki, e, rus tanklarının qarşısına insanlar əl-yalın çıxıb e, vətəni qorumaq e, məqsədi daşıdılar və heç nədən qorxmadılar. Sinələrini qabağa verib tanküstərinə keçsə belə əllərindəki bayrağı yerə atmadılar. E, ağına bozuna baxmayan rus şovinist içində Ermənlər də olduğu sonradan məlum oldu bu orduya qarşı e, xalqımız xüsusən də gənclər sinəsini süpər etdi və tarixə qızıl hərflərlə düşdülər. Həmin il Azərbaycanlılar dünyanın 1 nömrəli milləti elan olundu və bütün dünya bunu qəbul elədi. Va görürsüz bu gün Ukrayna az çox, zəif yox, güclü şəkildə Rusiyanın qarşısında durur. Görürsüzmü Ukrayna xalqına dünya necə baxır? Ordan qaçqın düşənlər, Avropaya gedənlər arasında tanışlarım da var, deyir bizə elə baxarlar, siz o odun alovunun içində necə durdunuz. Bu yaxınlarda ə, ə, Porsche tərəfə deyəsən, bir rus raketi düşmüşdü, deyir bütün Avropa qorxuya düşdü. Almanlar az qalıb qaçmaq istəyirdi. E, Fransaya qədər insanlar qorxu içində idi ki, Rusiya bizi bombalayacaq. İndi görnə onun içində olmaq nə deməkdir. Bax Azərbaycan xalqı da 90-cı ildə oren eladı. Hələ 90-dan qabaq 89-cu ildə milyonlarla insan meydanlara toplaşıb öz azadlığını, müstəqilliyini tələb eləyirdi. E, SSR-dən çıxmaq haqqında şüarlar səsləndirirdilər və fövqəladə vəziyyət yaratmışdı SSR, Gestapo. E, Şəhədlər e, artıq ölən, ölüb, yaralılar var dedilər küçəyə çıxan qüllələnəcəyi amma məhz həmin gün şəhidlərin dəfn günündə 2 milyona yaxın insanın çıxdığı haqqında məlumatlar var. Həmin vaxt mən Sovet əskerliyində idim, burada yox idim amma sonradan təbii ki tarix uzaq tarix deyil və bunların hamısını həm e, fotolarda, lentlərdə, video çəkilişlərdə, yazılarda, xatirələrdə dəfələrlə oxuduq, şahid olduq və demək olar ki, hadisəni bitkin şəkildə öyrənə bildik. Bax, bütün bunlar bizim bir tarixi salnamamızdır. Əgər 28 may Azərbaycan Respublikasının qurulduğu bir gün idisə, 20 yanvarda olan yenidən təkam verəcək bir gün oldu. Təbii ki, mən həmişə deyirəm, həyatda bir, bir şeyi verməsək, bir şeyi ala bilmərik. Qan tökməsək, torpaq qazana bilmərik. Nə bilim, itki verməsək, heç bir qələbiyə gedib çata bilmərik görünür Azərbaycanın suverenliyi üçün, müstəqilliyi üçün bax 20 yanvarda ki şəhidlər də, o içində iki məktəblisi də var, tələbələr də var. Bax onları qurban verməsək bəlkə də bu müstəqillik olmazdı. Onlar bizim ilk şəhidlərimiz oldu, kütləvi şəhidlərimiz oldu. Ondan sonra müharibə başladı, Qarabağ savaşı başladı və minlərlə şəhid verdik və atəşkəs dövründəki 18 illik müddətdə də 2028 ili, 27 illik müddətdə də yenə də şəhidlər verdi. 44 günlük savaşda yenə şəhid verdi. Bu gün də şəhidlər veririk və mütləq bunun bir nəticəsi olmalıdır. Çünki Allah ədalətlidir. Bu xalqımızın firavanlığı üçün, xalqımızın gələcək səadəti üçün bax bu şəhidlərin qanı yəqin ki, axmalı idi. Allah hamsına rəhmət eləsin. Allah onların yerləri zaten cənnətdir kü bir amal uğrunda, müqəddəs bir amal uğrunda canlarını fəda ediliblər. Ancaq Allahdan rəhmət diləyirəm və Bakıda olanlardan ricə elərdim ki, 20 yanvar günü, yəni bu günkü gündə Şəhiddər xeyabanını ziyarət eləsinlər. Rayonda olanlar Şəhiddər abidəsi varsa ora getsinlər, yaxud da ə, Qarabağ şəhidlərini bir ziyarət eləsinlər. Bu gün şəhidləri anma günüdür, şəhidləri yad eləmək günüdür. Hamımız bir olaq, heç olmasa bu məsələdə biz bir olaq gedəndə o şəhidlər e, xiyabanına gedəndə insan o düşüncələrə dalır ki, bax bu gün bizim rahat nəfəs almağımız üçün, ayaqda durmağımız üçün onlar canlarını fəda elədilər. Biz də öz borcumuzu verək. Şaxta, qar, çovuğun olsa da gedib orada 1 saat, 2 saat ziyarət eləmək məncə qəbahət olmaz. E, hamımız şəhidlər xiyabanına gedək, şəhidlərimizi yad edək. Sağ olun, salamat qalın.